Salam əziz izləyicilər, gördünüz bax bu balalı qoyunda satılır. 80 baş balalı qoyundur. Hamısı da 1-ci, 2-ci, 3-cü qarnı. Hamısı cavan qoyundur. Cavan heyvanlardır hamısı. Satılır. Hamısı da əmirli qoyunlardır. Bax belə gördünüz kimi. Damazlıq heyvanlardır. Hamısı da bozkərə qomrulu kərə heyvanlardır. Alan olsa qiymətində da razılaşmaq olar. Kom bir yerdə. Heyvanlar da belə cavan, hamısı cavandır, hamısı. Hamısı kərə heyvandır, şimdi yani kürə heyvanında yoxdur. Bak belə bunu. Hamısı əmirli heyvanlar. Bak bozkərə heyvanlar. Alan olsa qiymətində da razılaşmaq olar. Yani bu heyvanlar yer dərdindən satılır. Heyvanlar satılmalıdır.